Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız, TV Bələkini izləyirsiniz. Bəli, bəli, efirimiz başladı və qarşınızda mənəm Kamran Quliyev. Qonağımız isə əslində uzun zamandır yolu gözlənilən bir xanımdır. Çox gözəl xanımdır, sənəti də gözəldir, peşəkardır. Tamaşaçıların qəlbini ofsunlamağı bacarır, həm danışığı ilə, həm söhbət olan zaman eyni zamanda ifası ilə möhtəşəm bir simli musiqi alətini ifa edə bilir və mən bilərəkdən bu ipuçlarını verirəm, hal-hazırda bir tamaşaçıların nəzərində bir sual işarəsi yaransın ki, görəsən kimdir və bilirəm, harca 90% artıq tamaşaçı bilir ki, söhbət Aşıq Samirədən gedir. Xoş gəlmişsən Samirə, səfa gətirmişsən. Xoş gördük səni və mən səni bugün görməkdən çox şadam efirimizdə. Çünki sevilən sənətçilərdənsən və qonaqlarımızdan birisən. Bugün də maşallah bir Şəhrizad obrazı var səndə. Bahar qız obrazı var. Hə, minnətdaram mənim əzizim. Mən salamlayıram sizləri də, bütün tamaşaçılarımızı da. Artıq bahar qədəm qoyub elimizə, yurdumuza. Bayramınız mübarək olsun. Və bu bahar günlərində hər birinizə o yaz əhval ruhiyyəsini arzu edirəm. İnşallah bugün də onları sizə nəsib edəcəm. Sazla yaz əhval ruhiyyəsi. Söz verdi. Söz verdi. Samirə, o zaman gəl elə söz verdiyin məqamın üzərində dayanaq ilk olaraq, ifanı təqdim edək, bu əhval ruhiyyəyə qoruşaq. Böyük məmnuniyyətlə elə bu yaz aylarında ilk bəstəmdim. İlk bəstəmdim deməzdim. Sırf aşıq havası üslubunda bəstələmişəm bu havanı. Aşıq Altayın sözlərinə başıma gələn nağıl mən səni oxuyuram. Ümumiyyətlə, nağıldan danışırıq və həm bahar qızı, həm də Şəhrizad obrazında olan Aşıq Samirə hal-hazırda bu ifanı sizə təqdim edəcək. Gəlin hər zaman, hər dəqiqəmiz, hər anımız yüksək əhval ruhiyyədə olsun. Bu işdə isə təbii ki, musiqinin köməyi var. Başladıq efirimizdən.
gələn nağıl mən səni oxuyuram. Əgər biz düşünsək ki, nağılların hər zaman sonluğu çox gözəl bitir, xoş arzularla və o hekayələr, ümumiyyətlə nağılların məqsədi odur ki, insanları sonunda sevindirsin. Bəli. Və bu işdə də mən arzu edirəm ki, ümumiyyətlə, hər bir insanın həyatında baş verən nağılların son nöqtəsi sevinclə. İnşallah, amin, bəli, bəli. Və hər insana da nəsib olmur ki, o nağıl kimi, nağıla bənzər bir həyatı olsun, bir sevgisim olsun. Yəni, hərdən olur insanda doğrudan elə bir anlar ki, tək sevgiyə heç bağlamayaq bunu. İnsana bir nağıl kimi gəlir ki, yəni bu mənə nəsib oldu, yəni İşdə mən bunu yaşadım. Bəli, bəli, kariyerada elə bir möcüzəli bir an baş verir. Bir nağıla bənzəyir o anlar. Hansı ki, insan özünü xoşbəxt sayır və nağıl kimi onu və yaxud xəyalən qurursan. Elə niyə? Əsas odur ki, yaxşı nağıllar olsun. Bahar oldatı artıq insanda elə bir əhval yaradır ki, ümumiyyətlə, insan özünü nağıllardakı kimi hiss edir. Darıxmışıq axı, çiçəklər açır, təbiət yaşıllanır və insanı göz oxşayır. Həqiqətən, insan özü nağıllarda hiss edir, odur, çox gözəl ifadə. Həm də bilirsiniz, minnətdaram, təşəkkür edirəm. Həm də bu bahar bayramının üstünlüyü nədədir? Özümüzdür, öz bayramımız, özümüzə qayıdışdır bu bayram, milli bayramımızdır, bəli. İstər geyimlərdə, istər hamının üzü gülür, həm düz qışdan bir yuxudan oyanış baş verir, bəli. Hər yerdə əsas milli musiqiləri üstünlüyü daha çox verilir və s. və ilaxır və bir-birinə insan İnsanların qaynayıb qarışması, bayramlaşması çox gözəl bir zamandır bugün. Və sağ olun ki, bugün mən də sizinləyəm. Və siz sağ olun ki, bizim əziz mədəniyyət işçimiz olan Samirə xanım bugün bizlə birlikdəsiz, tamaşaçıları bizim efirimizə daha yaxın gətirmişsiniz. Elə ki, yaxın demişkən, tamaşaçılar demişkən, hal-hazırda inanın ki, tamaşaçılarımız diqqətlə fikrini yönəldiblər efirə nəyə görə? Çünki top 5-liyimiz təqdim olunacaq. Kamran Quliyev aktual səhifəsindən daxil olub, səslərimizi iştirak edən bütün tamaşaçılar diqqətli olsunlar. Çünki hal-hazırda top 5-liyi sizin nəzərinizə çatdırırıq. Hər bir proqramda da söz verin ki, nə qədər efirimiz var, top 5-li ilə qarşınızda olacaq. Bəlkə yenidən bir ifa işləyək. Böyük məmniyyətlə növbəti ifa Mail olmuşam adlanır. Mərhum sənətkarımız Rıza Qobustanlının bəstəsidir. Sözləri Nazilə xanım Səfərliyə məxsusdur. Mail olmuşam. Çox pozitiv, şux əhval ruhiyyəli bir mahında hər kəsi rəqsə dəvət edirik. Aşıq Samirə, efirimizə xoş gəlib, yurdumuza bahar xoş gəlib və efirimiz yüksək əhval ruhiyyədə davam edir.
çok çok güzel bir mahnıydı. Həqiqətən bir sənətkar ki söz verir, üzərində durur, o insanın ürəyinə hər zaman, hər bir an daha yaxın olur. Ümumiyyətlə, mən sənətçi tanıyıram, ümumiyyətlə sənətçilər var ki, bəlkə də söz verir ki, bu uğurlu alınacaq, olmaya bilər. Amma sənətkar statusuna artıq sən gəlib çatırsansa, bilirsən, sözünün hansı dərəcədə keyfiyyətli olduğunu bilirsən. Samirə də maşallah artıq bizim ən sevilən və çox gənc sənətkarlarımızdan biridir səhnədə olanlardan. Aşıq Samirə öz yaradıcılığında hər zaman xüsusi olaraq kliplərə diqqət ayıran bir xanımdır, elədir mi? Bəli. Və bizim də şov xəbərlərimiz var, ümumiyyətlə, o şov xəbərlərdən birində də mən gördüm ki, Samirə xanım haqqında da bir xəbər var. Bəlkə tamaşaçılara canlı-canlı özünüz deyək. Böyük məmnuniyyətlə, son vaxtlar, yəni bu il artıq 3 klip ərsəyə gəldi, maşallah, dikərli oldu. Açığın səhv keçən ilə bu ilin əvvəlləri, bu il təzə başlayıb açığı. Bu il 2 klip deyək belə. Yəni, biri duet idi, Ceyhun bəylə duetimiz idi, Ceyhun Əliyevlə. O məqamda toxunacaq, orada soruşaq. İkisi isə, mən belə deyərdim ki, tanıtım klipləri idi. Biri Tovuzun mahnısına çəkilmiş klip, hansı ki orada Tovuzumun sırf tanıtım klipi gedir. Yəni, sırf turistlər üçün mən deyərdim ki, çəkilmiş klipdir. Orada bizim turizmə aid olan məkanlar, bizim tarixi məkanlar. Həm də bir təbliğatdır, bunu bütün dünya izləyir. Bəli, bu, yəni, məqsəd odur, onu demək istəyirəm. İndi hal-hazırda yeni kliplə mən qonaq gəlmişəm sizlərə. Bu yeni klip bu da tanıtım məqsədi daşıyır. Burada isə bizim milli dəyərlərimiz əks olunub. Burada nədir deməli, bizim sazımız, illərlə bugünə, əsrlərlə bugünə gəlib çatmış kərəm gözəlləməsi, saz havası, hansı ki instrumental ifə olunub. Və milli rəqslərimiz burada əks olunub, milli qeyimlərimiz, xalçalarımız, çünki çəkiliş xalça müzeyində olub və Bakımızın tarixi məkanları və müasir tikilmiş, hansı ki bugün, bundan sonra da o da tarixə iz salacaq məkanlar, şəhərimizin görüntüləri və milli dəyərlərimiz. Çalışdım ki, bu ərəfədə olsun, hansı ki biz hal-hazırda olimpiya oyunlarına hazırlaşırıq. İlk Avropa oyunlarına. Və ilk Avropa oyunlarına hazırlaşırıq. İstərdim ki, gələn qonaqlarımız da baxsınlar, görsünlər. Və istərdim, mənim də bir rolum olsun bizim günü-gündən bu tanıtım roliklər, kliplər, filmlər çəkilir. İstərdim, mənim də bir balaca da olsa rolum olsun. Əminəm ki, inşallah ki, uğurlu olun. İnşallah, inşallah. Efirimizin sonuna yaxınlaşdıq. Mən çox təşəkkür edirəm. Gəldiyin üçün var ol. Təşəkkür edirəm. Mən də təşəkkür edirəm. Bir daha bayramınız mübarək olsun. Və sağ olun ki, mənim bu klipimi şərait yaratdınız. Gəldim, sizə təqdim elədim. Əziz, doğum olan insanlarla birlikdə belə gözəl bayramları qeyd etmək ümidi ilə hələlik deyirik və haqqında bəhs etdiyimiz o möhtəşəm klipi izləyirik. Görüşəcəyik hələ. Hələlik.